akşamınız xeyir olsun əziz izləyicilər. Bugünkü videomuzun başlığı Azər-Rus rəhbərliyindəki dəyişikliklərin Azərbaycanda keçirilən parlament seçkiləri ilə nə əlaqəsi var sualı ortaya çıxır və hər kəs sual verir, görürsən nə əlaqəsi ola bilər? Mehriban Sadıqova istifa elədi və bu istifa Azərbaycanda parlament seçkilərinə hazırlığın ən qızğın dönəminə dənk gəldiyi üçün, rast gəldiyi üçün mən bununla maraqlanmadım. Dedim, özünüz bilərsiniz, Rusiya Azərbaycanlıları onu tələb elədilər, çıxartdılar işdən. Hərçənd də bu işlə əlaqədar biz uzun müddət əvvəl fəaliyyətə başlamışdıq. Keçən il deyil, ondan əvvəlki ildə Mehriban Sadıqovanın erməni-pərəst ətrafı ilə bərabər tənqid edirdik və Rusiya Azərbaycanlıların milli mədəni muxtariyyəti olan Azər-Rus rəhbərliyinin uzaqlaşdırılmasını tələb edirdik. Həm aşağılarda, həm xalq arasında, həm məhkəmə sistemində, həm də ki Rusiyanın müvafiq hüquq mühafizə orqanlarına şikayətlər göndərərək, Rusiya dövlətinin ayırmış olduğu qrant vəsaitlərini mənimsəyərək nə azərbaycanlılara, nə Azərbaycan dövlətinə, millətinə, bayrağına, nə də ki hər hansı bir şəkildə orada yaşayan diasporaya xidmət etmədiyini müəyyən bir çərçivə insanlar, hansı ki daha çox erməni-pərəs insanlardır. Biz onlarla əlaqədar çox fəaliyyət aparmışdıq. İndi necə oldusa da biz Rusiyaya, Rusiyadan deport olunub. Ərçəndə bu xanımın çox böyük əməyi olub mənim deport olmağımda. Şəxsən özü açıq şəkildə deyib ki, mən sən Rusiyada yaşayan Azərbaycanlılar və ermənilərin arasını vurduğun üçün, onların arasında dostluq, qardaşlıq, qohumluq əlaqələrinə xələl gətirdiyin üçün Rusiyanı tərk etməyinə nail olacağam. Nail oldu, əl çaldıq ona, hər kəs afərin dedi. Nəticə etibarilə mən burada parlament seçkilərinə hazırlandığım sırada Mehriban Sadıqova istefa elədi. Yol açıq olsun, özü bilər. Mən inanıram ki, yaxında keçiriləcək konferansda, qurultayda Rusiya-Azərbaycanlıları layiqli bir şəkildə bir lider seçəcəklər. Onunla əlaqədar öz sözümüzü daha sonra bildirəcək. Bugünkü çıxışım Rusiyada aparılan bu dəyişiklik, yəni diaspora rəhbərinin dəyişməsi, Azərbaycandakı parlament seçkilərində necə əlaqəsi var sualının cavabı da gəlin biraz analiz edək. Mehriban Sadıqovanın ətrafında onun dövlətdən aldığı milyonlarca qrandı paylaşdığı və bir çox adama necə deyərlər çörək pulu qırdırnaq arası deyək verdiyi bir vəsait vardı və bu vəsait kəsildi. Bu adamlar qaldılar, biz neyiniyək, necə pul qazanaq, biz hansı yollara əl ataq. Əlbəttə ki, hər kəs yaxşı metodlarla, düzgün metodlarla pul qazanmaq istəyər. Bu adamlar düzgün metodlarla pul qazana bilmədiyi üçün neynədilər? Təhqirə keçdilər və ən alçaq metodlarla, ən vicdansız metodlarla pul qazanmağa başladılar. Necədir bu metodlar? Gəlin analiz edək. Jurnalist Fuad Abbasov millət vəkilliyini iləri sürməsini açıqlaması bəlkə də bir seçkilərdən bir ay və yaxud İki ay əvvəl deyək, daha doğrusu, iki ay əvvələ rast gəlir və o dönəmdə Rusiyadan Fuad Abbasovun millət vəkili namizədi olmasına heç kim qarşı çıxmırdı. Üstündən bir ay keçdi, millət vəkilisi təşviqat proqramı başladı, hər kəs özü haqqında rahat-rahat təşviqat aparmağa başladı. Yenə də Rusiyadan Fuad Abbasovun namizədliyinə qarşı çıxan heç kim olmadı. Əlbəttə ki, orada yaşayan ermənilər çox sevinirdilər. Onların bizim videoların altında yazılan şərhlərindən də görürük ki, bunlar Fuad Abbasovun millət vəkili seçkilərini qazanmamasını bir növü bayram edirdilər. Çünki əgər millət vəkili seçilsə idi, yenə də Moskvaya qayıda bilərdi, Rusiya qayıda bilərdi, öz fəaliyyətlərini davam edə bilərdi, qorxusu ilə heç istəmirdilər millət vəkili olmasını. Onu kənara qoyaq. Amma ki, diaspora ətrafında birdən bir çaxnaşma qopdu. Bu çaxnaşma nə zaman qopdu? Fuad Abbasov seçki nəticələri Mərkəzi Seçki Komissiyasına şikayət etdikdən və Mərkəzi Seçki Komissiyasının aldığı qərarla 33 sayılı seçki dairəsinin nəticələrinin ləğv edilməsindən sonra nədənsə bir oyanışma başladı. Və bu oyanışma nədən ibarət oldu? Azərbaycanda fəaliyyət göstərən bəzi xəbər saytları deyək, kavıçqalarda, yəni dırnaq arasında əlbəttə ki, Azərbaycanca düzgün danışaq. Dırnaq arası xəbər saytları, daha sonra bunları sizə bildirəcəm. Jurnalist Fuad Abbasov haqqında çox mənfi rəylər, hətta təhqir edici rəylər yayınlamağa başladılar. Bunların da arasında ən başlıcası neymiş? Fuad əslində ermənilərə xidmət edən və bir cizgi filmi qəhrəmanı ləqəbi ilə tanınmış bir jurnalistdir. Başdan sona qədər ermənilərə satılmış birisidir. İndi isə gəlir Azərbaycanda millət vəkili seçkilərində iştirak edir. Bir dənə sualım var. Bircə dənə sualım var.
Siz elə fikirləşirsiniz ki, yəni bunu yazanları deyirəm ha, əsla başqaları özlərinə almasın. Siz elə fikirləşirsiniz ki, Rusiyadan Azərbaycana deport edilmiş və Azərbaycanda millət vəkili namizədi olmuş və bu millət vəkili namizədliyində ikinci yerə çıxmış, saxtakarlıq olmasaydı birinci yerə çıxmağa şansı olan Fuad Abbasovun ermənilərlə əlaqəli olduğunu Azərbaycanda fəaliyyət göstərən xüsusi xidmət orqanlarının xəbəri yoxdur. Sizin o jurnalist başlarınızın xəbəri var. Çox yanılırsınız. Azərbaycanda xüsusi xidmət orqanlarının çox şeydən xəbəri var. Sizin oradakı fəaliyyətlərinizdən də xəbəri var. Fuad Abbasovun fəaliyyətlərindən də xəbəri var. Kiminlə əlaqəli olduğundan, kiminlə əlaqəli olmadığından da çox yaxşı xəbəri var. Onun üçün özünüzü çox ağıllı saymayın. Elə bilməyin ki, sizin o qazetlərinizdə, saytlarınızda yayınladığınız iddialar hər hansı bir şəkildə gerçəklə uyğundur. Bu yazılar necə meydana gəldi sualı çıxır ortalığa? Yenə də əvvəldən başladığım sualı bir daha da verirəm. Mehriban Sadıqovanın istefası Azərbaycandakı parlament seçkiləri ilə nə kimi əlaqəsi var sualıdır. Əlaqə bundan ibarətdir. Ac qalan jurnalistlər, hansı ki Mehriban Sadıqovanın ətrafında bayrağla, əlində, barabanla, boğazında səhərdən axşama qədər çıxış edirdilər, işsiz qaldılar və düzgün pul qazanmaq metodu tapa bilmədikləri üçün, daha doğrusu bunlara heç kim belə bir təklif eləmədikləri üçün çirkin metodlara əl atmağa başladılar. Bunlara böyük bir ehtimalla bir sifariş gəldi və bu sifariş nədən ibarətdir? Burada bir jurnalist var, bizi qoymur nə deputat olmağa, nə iş görməyə, özünü hamıdan ağıllı sayır, sağa sola videolar çəkib göndərir, onu vurmağa sizin əlinizdə hər hansı bir kompromat varmı sualına? Adamlar fikirləşdilər, dedilər, bəli, var, o vaxtı ilə bizimlə də mübarizə aparıbdır, bizə qarşı da fəaliyyət göstərib və biz onun haqqında rus dilində bir məqalə yayınlamışıq. İndi o rus dilində yayınladığımız məqaləni Azərbaycan dilində çevirib sizə göstərə bilərik, bəyənsəniz bunu yayınlayarsınız. Əlbəttə ki, keçən ilin may, aprel, daha doğrusu mart ayında yayınlanan bir rusca yazını, başdan ayağa qondarma bir yazını olduğu kimi Azərbaycan dilində çevirirlər. Biraz seçkilərlə əlaqədar oraya bəzi düzəlişlər edirlər ki, müasir görünsün. Onu göndərirlər Azərbaycanda. Pulun qarşılığında hər hansı bir məqaləni yayınlamağa hazır olan saytlara və bu saytlar canla başla aldıqları sifarişi yerinə yetirərək jurnalist Fuad Abbasova qarşı təhqir edici məqalə yazırlar. Mənim bir dənə rubrikam var. O rubrikanın adı İt Ürər, Karvan Keçər rubrikasıdır. Sadəcə olaraq bir söz deyə bilərəm. İt Ürər, Karvan Keçər rubrikamıza xoş gəldiniz və bu cür məqalələrinizlə mənim bu rubrikamı doldurmağa davam edin. Çox böyük bir məmnuniyyətlə sizin məqalənizi də bu rubrikama, bu səhifəmin bu bölməsinə əlavə edəcəm və bundan sonra da bu cür yazılarınızı səbirsizliklə gözləyəcəm. Elin gözü tərəzidir. Ən son olaraq bir sualınız var. Söhbət kimdən gedir? Söhbət Rusiya-Azərbaycanlarının Milli Mədəni Muxtariyyətinin keçmiş prezidenti Mehriban Sadıqovanın ümumi işlər üzrə köməkçisi Roman Ağayevdən gedir. Hər kəs bu albinos jurnalisti çox yaxşı tanıyır. Azərbaycan xalqını təhqir eləməsini çox yaxşı tanıyır, xatırlayır daha doğrusu. Açın internetdə Roman Ağayev haqqında məlumatlara baxın. İndilik sizin də sağollaşıram. Gecəniz xeyrə qalsın. Allah миллетимизə kömək olsun. Вот. Речь идёт о раковой опухоли нашей диаспоры, о Фуаде Аббасове. Вот. Я, естественно, не могу назвать его ни личностью, ни человеком, ни это просто подзаборная шваль, за которой слепо, тупо, глухо прётся, я не знаю, огромная часть азербайджанской общины, которые, как будто которые сделали операцию по выемке мозга, при всем к нему негативном отношении, как к непрофессионалу, как к кустарщику, как человеку, который не имеет ни морального, ни профессионального права заниматься тем, чем он занимается, имеющему склонность к тупости народу, внедряют фейк, фальсификацию о том, что с этими чеченцами армянский след, армянский паспорт и так далее и тому подобное. Все это фуфло.
То, что в Баку вот эта вот истерика пустоголовых людей, вручение медалей этих самодельных и так далее и тому подобное. Сразу же после моего посещения Совета Азерос и доверия Мехрибан ханам избрать меня, ну, назначить меня своим советником по общим вопросам. Причем я главный редактор, она открыла наш портал и телеканал. Азру открыла Мехрибан ханам. У нас диаспора функционирует, живет. Плохо, хорошо, что-то мы делаем, что-то работаем. Мы не будем ставить себя в зависимость от этого идиота. Но ответ ему будет дан, поверьте мне. Всякая сидящая в интернете от безделья шваль, вот его какой-то там контингент, начали писать против меня оскорбления. Начали писать оскорбления. Я уже не буду произносить то, что писалось.